Xarici İşlər Nazirliyi Soçidə keçirilən Beynəlxalq KVN festivalına qondarma rejim adından fəaliyyət göstərən komandaların dəvət olunması ilə bağlı bəyanat yayıb. Sənəddə bildirilir ki, Ermənistanın işğal etdiyi Azərbaycan ərazilərində yaradılan qondarma rejim adından fəaliyyət göstərən komandaların festivala dəvəti mədəniyyətin və KVN-in siyasiləşdirilməsi məqsədə daşıyır və bu addım KVN hərəkatının məqsəd və məramları ilə bir araya sığmır və Azərbaycan-Rusiya arasındakı strateji tərəfdaşlıq əlaqələrinin ruhuna ziddir. Rəsmi Bakı 10-23 yanvar tarixlərində Soçidə keçirilən 28-ci Beynəlxalq KVN festivalında Qondarma Dağlıq Qarabağı təmsil edən iki komandanın dəvətinə təəssüf və narazılığını bildirir. Azərbaycan ictimaiyyəti, KVN həvəskarları separatçı rejimin komandalarının festivala dəvətini təxribatçı və qərəzli addım kimi qiymətləndirirlər. KVN-in məqsədi və məramı xalqlar arasında dostluğu, əməkdaşlığı, sülhü təşviq etmək olduğu halda məhz işğal olunmuş Azərbaycan ərazisindən yaradılmış qondarma rejimin bu tədbirə dəvət edilməsi qəbul edilməzdir. Azərbaycanın işğal edilən ərazilərində yaradılan qondarma rejimin təmsilçisi kimi iki komandanın festivala dəvəti separatizmin təşviqinə xidmət edir. Xarici İşlər Nazirliyinin rəsmisi Beynəlxalq KVN İttifaqının və Amik Televiziya Yaradıcılıq Birliyinin KVN-in xalqlar arasında dostluğu, əminəmanlığı və sülhü təşviq edən məramların ruhuna xələl gətirən belə təxribatçı komandaların iştirakına yol verməyəcəyini ümid edir. Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyinə hörmətsizlik əlamətidir və bu eyni zamanda Rusiya və Azərbaycan arasındakı olan strateji tərəfdaşlıq əlaqələrinin ruhuna ziddir. Ona görə də AMİK Beynəlxalq Televiziya Yaradıcılıq Birliyi və KVN-in Beynəlxalq İttifaqı tərəfindən bu kimi təxribatçı komandaların 28-ci Beynəlxalq KVN festivalında iştirakına və ümumiyyətlə gələcəkdə də bu kimi adımlara yol verməyəcəyinə ümidvarlığımızı bildiririk. Artıq Azərbaycanın Rusiyadakı səfirliyinə də rəsmi Bakının mövqeyini hökumətə çatdırması ilə bağlı tapşırıqlar verilib. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev Beynəlxalq KVN Federasiyasından da mövqe gözlədiklərini deyir. Bu məsələyə, mövqeyə Beynəlxalq Federasiya öz fikrini bildirməlidir. Ya komanda, həmin o komandalar orada iştirakını davam edir, amma Xankəndi Azərbaycan Respublikası adı altında, yəni bizim coğrafi ərazimizə aid olduğu kimi, və yaxud da həmin komandalar o yarışdan ayrılmalıdırlar. Ayrılmadığı təqdirdə aydın məsələdir ki, Azərbaycan komandası da həmin yarışlardan imtina etmək hüququna malikdir və bu haqda da Beynəlxalq Federasiya rəhbərini bildirilir. Şən və Hazır Cavablar Klubunun Azərbaycanın uzun müddət iştirak etdiyi beynəlxalq hərəkət olduğunu deyən İntiqam Babayev, Azərbaycanın da bu yarışmada kifayət qədər uğur qazandığını bildirir. Ayşə İsazadə, Fərid Əlizadə, Bakı.